14 iyul parlament binasının qarşısında baş tutan Qarabağ mitingində aksiya iştirakçılarından birinin görüntüsü diqqət çəkib. Aksiyaçı xanım rəsmi şəxslərin niyə görə xalqın qarşısına çıxmamasına öz etirazını bildirib. Bir dənə adam var nümayəndə, o millətin hakimi də var, prezidenti də var, millət vəkili də var, nə bilim? Yoxdur, idari eləyən bir hakim, biz ki tuturuq özümüzə, ədalət məhkəməsi, yəni kim var burada, heç kim yoxdur. Əhali də adi əhali, gəlib bura sözün gibi, ancaq bir dənə bizi bir hökumət tərəfdən bir adam yoxdur ki, gəlsin üçün ki, sən düz girsən ya düz demirsən, sənə sözünə baxan olacaq ya olmayacaq, sən nahaq yerə bura gəlmişsən ya düz edir gəlmişsən, öz başına gəlib yanmışım, kimdən cavab gözləyəcəksin? Hakkımızı kimden gözleyip ki biz düzelmişiz? Doğrudan kimden gözleyip? Kim bize cevap verecek?